Bəxtiyar bildirdi ki, mən burada təqsirləndirilən şəxs deyiləm, həbs altında deyiləm, mən girovam. Hakim isə buna etiraz bildirdi ki, siz həbs edilmiş şəxsiniz. Əlbəttə, Bəxtiyar bir siyasi girovdur və bugün o, məhz həbsinə qədərki olan dövrdə fəaliyyətinə, ictimai fəal kimi tənqidi mövqelərinə görə bugün girov kimi saxlanılır. 2023-cü ilin 16-da İctimai Fəallıq Qasrı. Yeni ittihamlar. Bu ittihamlara əsasən maliyyə məsələləri ilə ayrılan qrantların təyinatı ilə təşkil edilmiş bir bağlılığına görə də Bəxtiyar Hacıyevin hazırlıq iclası keçirilirdi. Bəxtiyar Hacıyevə qarşılan ittihamlar üzrə Bakı Cinayətlər Məhkəməsində hazırlıq iclası baş tutmadı. Yəni təxirə salındı. 7 yanvarda yeni ildən sonra həyata hazırlıq iclası keçiriləcək. Hazırlıq iclasının baş tutmamasının əsas səbəbi də orada bəzi prosessual müddətlər var, onu gözləmək məqsədi ilədir. Yəni məhkəmə hesab edilir ki, təqsirləndirilən şəxsin ittihamın mahiyyətini bilmək, öz hüquq və vəzifələrini bilmək üçün bildirişləri aldıqdan sonra 7 gün ərzində gözlənilməli idi və 7 gün müddətinin başlanğıcı da dünəndən başlayıb, Bəxtiyar Hacıyev dünən sənədləri qəbul edib və nəticə olaraq bu 7 günlük müddət həmin andan hesablanacaq. Növbəti proses 7 yanvar 2024-cü ildə olacaq. Ümumiyyətlə, Bəxtiyar bəy, sadəcə anket məlumatlar dəqiqləşdirildi. Prosesdə iştirak edən şəxslərə və yaxud da hakimlərə, prokurorlara və yaxud da vəkillərə etirazın olub-olmaması məsələsi dəqiqləşdirildi. Və hər hansı bir etiraz olmadı və nəticə olaraq hazırlıq iclası dediyim kimi 7 yanvar 2024-cü ildə təxirə salındı. Bəxtiyarla əlbəttə bu bir ildən sonra ilk dəfə idi ki, bizim təmasımız vardı və o yenə də proseslərə belə ironik yanaşaraq bildirdi ki, mənə ümumiyyətlə ittihamın məzmunu bəlli deyil, ittihamın mahiyyəti aydın deyil. Hakim məhkəmədə bildirdi ki, hər halda məhkəmə istintaqı zamanı bu bildirilər. Prosesdə mülki geyimlilər də var idi, yəqin ki, DFX-nın və yaxud Daxili İşlər Nazirinin mülki geyimli əməliyyatçılar idi. Onlar da kənardan məhkəmə iclasını nəzarətdə saxlayırdılar. Bu qədər. Əlbəttə, müdafiə xətti olaraq Bəxtiyar Hacıyevin işini ta əvvəldən sonra qədər monitor edəcək və şübhəsiz ki, Bəxtiyar Hacıyev ötən ilin 9 dekabrından bəri bizdən məhbusudur və az qala cinayət məcəlləsinin bütün maddələrini yükləyiblər Bəxtiyar. Az qala yükləyiblər və Bəxtiyarın baxdım belə sağlığına, rənginə, gözlərinə və s. Sadəcə insanı girov kimi saxlayırlar. Yeri gəlmişkən, Bəxtiyar bildirdi ki, mən burada təqsirləndirilən şəxs deyiləm, həbs altında deyiləm, mən girovam. Hakim isə buna etiraz bildirdi ki, siz həbs edilmiş şəxsiniz. Əlbəttə, Bəxtiyar bir siyasi girovdur və bugün o, məhz həbsinə qədərki olan dövrdə fəaliyyətinə, ictimai fəal kimi tənqidi mövqelərinə görə bugün girov kimi saxlanılır. Çox təəssüf edirəm və əslində Bəxtiyar tək deyil, çox təəssüf ki, bugün 300-ə yaxın Azərbaycanda siyasi məhbus və bizdən məhbusu var. Çox təəssüf.